Salam müəllimlər. Bu gün baxaq deməli A variantının sınağının suallarına başlayaq. Birinci sual. Birinci sual iş ovuz məsələsidir. Bir fəhlə işi 5 saatda, digər 4 saatda yetirir. Onlar birlikdə 2 saat işlərlər. İşin hansı hissəsi görülməmiş qalar? Birinci növbədə 1/5-dən 1/4-ü toplamalıyıq. Vurulayıq 2-yə. Deməli bu da eləyir 20-də 9 eləyir. 20-də 9-u 2-yə vuranda bu da ixtisar gedəndə 19 eləyir. Yəni işin 0.9-u görülübsə, bizdən deyir işin hansı hissəsi görülməmiş qalar. Sadəcə 1.0-dan onda 0.9 onda çıxacağıq, cavab 0.1 olacaq. Yəni B variantı. Keçirik ikinci suala. Tutumu 9 litr olan sən dəqiqədə 40 litr su dolduran və 15 litr boşalatan iki boru birləşib, iki boru eyni vaxtda işlədikdə sən neçə saatda dolar? Birinci növbədə 40-dan 15-i çıxırıq, biri doldurur, biri boşaldır. Bu da deməli eləyir 25 litr, eləyir Sonra 900 deməli 9000-i böləcəyik 25-ə. Bunu da böləndə deməli bizə verir e, doq, deməli böləndə bizə verəcək e, demək 3 dəfə 4 dəfə yerləşir. 3 dəfə yerləşir 75 100 6 360 dəqiqə verir. 360 dəqiqəni də saatda çevirməliyik. Çünki cavabı saatdan istəyir. 360-ı da 60-a bölərik. Testin düzgün cavabı 6 saat olacaq, yəni C variantı. Gəldik 2-ci sual, tənliklə məsələdir, yaş məsələsi. Arzu bacısından 7 dəfə kiçik, bacısından babasından 7 dəfə kiçik, bacısından 2 dəfə böyükdür. Üçünün yaşı 68 olarsa, bacı ilə arzunun yaşları cəmini tapın. Ən balaca burada bacıdır. Bacını x götürürük. Arzu bacısından 2 dəfə böyükdüsə, Arzu deməli 2x olur. Babasından 7 dəfə kiçikdirsə, onda baba Arzunun 7-yə vururuq, yəni 14x olur. Üçünün bir yerdə yaşını toplayanda x + 2x + 14x-i toplayıb 68-ə bərabərləyəcək. Burdan da deməli 17x 68-ə bərabər olacaq. X-in qiyməti 4 olacaq. Aparıb bir-bir yerinə qoyacağıq. Bacı 4, arzu 8, baba 56. Bizdən arzu ilə bacının soruşulduğu üçün 4-lə 8-i toplayırıq, cavab 12 olar, yəni A variantı. Vax ən balacanı yenə deyirəm x götürürsüz çünki ən balaca bacıdır. Arzu bacısından 2 dəfə böyükdür, 2x-dır. Baba da bacı, Arzu'dan 7 dəfə böyüksə, 2x-i 7-yə vuranda 14x, x olur. Üçünü toplayıb 68-ə bərabərləndirəndə x 4 olur. Sonra aparıb bir-bir yerinə qoyursan. Gəldik 4-cü suala. Satıcı eyni qiymətə aldığı 70 qarpızın bir qismini 6 manata, digər qismini 7 manata satdı. Onun 455 manat gəlir, 105 manat xeyir oldu. O 7 manata satdığı papaqlardan nə qədər, deməli, xeyir götürdü. Ha, hə, burada deməli 70 papaqın bir qismini deyəsə x olsun 6 manata satdığı olsun. Onda deməli digər qismini deyəndə 70-dən deməli x-i çıxacaqsınız. Bunu da 7 manata satıbdır. Və deməli 6-nı vuracaqsınız x-a üzerinə gələcəksiniz 70-i vuracaqsınız 70-x-a. Çünki birini 6 manatdan satıb x-i, yerdə qalanını 70-x-ini 7 manatdan satıbdı. 405 manat gəliri, 105 manat xeyri olubsa, deməli bunun gəliri deyəndə deməli 455 manat gəliri. Hə 455-ə bərabər eləyəcək burada. Deməli burdan da 6x + 490 - 7x = 455 olur. Burdan da x-in qiyməti olur 35 olur. Deməli 6 manatlıqdan 35-dən alıbdı. 35 dənədə 70-dən 35 çıxanda 35 dənədə 7 manatlıqdan alıb. İndi bizə 7 manatdan nə qədər xeyri oldu deyir. Sonra 35-i aparıb vururuq 6-ya, 35-i 6-ya vuranda bu da 210 manat edib. Deməli 6 manatlıqdan 210 manat satıbdı. 6 manatdan 210 manat satıbdı. Bəs 6 manatlıqdan nə qədər almışdı? O deyir axı bir qismini bax 6 manatlıqdan 35i 6-ya vuran da 210 eləyir. Deməli bu bunun deməli 6 manat biz aldıq, x say tapdıq 35, yəni 35 dənə 6 manatlıq satıb, 35 dənə 7 manatlıq satıbdı. 35-i də 6-ya vuranda bizə deyir ki, 35-i 6-ya vuranda e, deməli 210 manat eləyir. İndi 35-i 7-yə vuranda 35-i 7-yə vuranda 7 manatlıqdan bizdən soruşurda, bu da 245 manat eləyib. Deməli deyir satıcının e, nə qədər 6 manatlıqdan xeyri var? 245-dən də 200 deməli Deməli biz burada Ha, hə, bizdə deməli burada 35 manat deyir, 7 manat satdığı papaqlardan nə qədər xeyir götürür. Bu 7 manatlıq papaqlardan 245 manatlıq, 245 manatlıq deməli satış eləyibdi. 245 manatlıq satış eləyibdi burada. İndi bizə deyir ki, 7 manatlıqdan deməli nə qədər xeyri oldu? İndi biz bu 245 manatdan da çıxmalıyıq, 245 manatdan çıxmalıyıq onun deməli e, satışını onun satışını çıxmalıyıq. Deməli bu satıcı 245 manatlıq mal satıb. Bəs bunun bunun başdan nə qədər xərci var idi? Bax bunun var ha, 455-dən 105 çıxanda bunun xərci Yer 455 gəlir, 105 xeyri varsa, deməli bunun xərci papaqlara 350 manat olubdur. Bu da cəmi 70 papaq alıbdır. 350-ni 70-ə böləndə, deməli bu da 5 manatdan satıb, papaq, 5 manatdan alıb papağının birini. 35 papağı onda nə qədər bu xərc eləyir? 35 papağa 175 manat xərc eləyir. 245-dən də 175-i çıxanda, deməli bunun 70 manat gəliri qalır. Yaxı bir də ətraflı deyirəm, burada biraz qarışıqlıq ola bilər. Bir də başdan göstərirəm. Bax, 70 qapağın bir qismini 6 manata satır. 6 manata satdığını, 6 manata satdığı x olsun qiyməti. 6 manata satdığı x olsun. İndi deməli 7 manata satdığı olacaq 70 - x olsun. İndi deməli 10455 manat gəliri varsa 6-nı vururuq deməli x-a üstünə gəlirik 7-ni vururuq 70 - x-a bərabər eləyirik 455 manata. Burdan da deməli x-ı tapanda 6x + 490 - 7x = 455. Burdan da x-ın qiyməti 45 35 olur. Deməli 6 manatlıqdan da 35 dənə alıb 7 manatlıqdan da 70-dən 35 çıxanda 35 Sonra bu, e, deməli 35 dənə alıb 7 manatdan nə qədər bunu satış edibdi? 245 manat satış edib. Bizim də ümumi xərclimiz 455-dən 105 çıxanda, e, axı burada gəlirdən xeyri çıxmaq lazımdır. 300, 300 455-dən 105 çıxanda deməli 350 manat bu xərclədibdi. 350 manat xərcləyib 70 dənə papaq alıb. Deməli papağın birini 5 manatdan alıb. 5 manattan alıb 35 dənəsinə onda nə qədər eləyir bu? 175 manat eləyir. Sonra da bu ümumi 245 manatlı xərçdən 175-i çıxarıq. Cavab 70 olacaq, yəni E variantı. Gəldik 5-ci suala. Günün keçmiş vaxtı qalan vaxtdan 3 dəfə çoxdur. İndi saat neçədir? Deməli keçmiş qalan vaxtı x götürürük. Keçmiş vaxt onda olur 3x olur. Deməli bu ikisini topluyuruq 3x ilə x-i bərabərdir 24-ə, çünki gün ərzində 24 saat var. Burdan x-ın qiymətini tapırıq, 6. Qalan vaxt 6, keçmiş vaxt 3-ü 6-ya vura biləndə 18 olur, cavab A variantıdır. Gəldik 6-cı suala. Deməli, boş qab 8 kq-dır, dolu qab isə 32 kq-dır. Qabın 1/3-i dolu olanda nə qədər çəkisi olar? 1-ci növbədə biz suyun çəkisini tapmalıyıq. 32-dən 8 çıxanda 24 su olur. Qabın 1/3-i doludsa, 24-ün 1/3-ünü tapıb üzərinə Boş qabın çəkisi gəlməliydi. Boş qabımız 8-dir. Deməli burdan da cavab 16 olacaq, yəni C variantı. Gəldik 7-ci suala. Bir şokolad, 2 peçenya 18 qəpiktir. Baş hərflərini yazıram. Şokolad + 2 peçenya 18 qəpiktir. Deyil, 2 şokolad və 1 peçenya 12 qəpiktir. Bizdən soruşur ki, bir şokolad və bir peçenya qiyməti. Bunları toplayanda 3 şokolad, 3 peçenya eləyir. Pulları da toplayanda 30 manat. Deməli burdan belə çıxır ki, bir şokolad, bir peçenye 33 səbələrəm, cavab 10 qəpiy olar. Yəni A variantı. Növbəti 8-ci sual. Zəlfə, Əminə, Təhminə birlikdə 70 balıq tutdular. Təhminə Əminədən 2 dəfə çox, Zəlfə isə Təhminədən 2 dəfə çox balıq tutmuşdur. Zəlfə və Təhminə ikisi birlikdə nə qədər balıq tutmuşdur? Deməli biz burada nə edəcəyik? 1-ci növbədə Deməli, hər birindən e, burada tənlik qurmalıyıq. Yəni təxminə əmnədən 2 dəfə çox, zəlfədən 2 dəfə çox balıq tutmuşdur. Burada ən az balıq tutanı tapmalıyıq. Ən az balıq tutan e, deməli e, ən az burada balıqdan əmnədir. Əmnəni x qəbul edirik. Təxminə onda olacaq, əmnədən deməli 2 dəfə çox balıq tutsa 2x. Zərfə isə təxminədən 2 dəfə çox balıq tutubsa, zərfə dolacaq 4x olacaq. Deməli 3ü bir yerdə olacaq. 2x x + 2x + 4x = 70 olacaq. Burdan da 7x = 70, x-in qiyməti 10 olacaq. Burdan bir-bir tapa bilərik. Təxminəyə 10, əmnəyə 10, təxminəyə 20, zərfə isə 40 balıq düşər. Bizdən deyir ki, zərfə və təxminə bir yerdə 40-la 20-ni toplayarıq, cavab 60 olacaq. 9-cu sual hərəkət məsələsidir. Deyir ki, aralarında məsafə 680 km olan iki şəhərdən eyni zamanda qarşı-qarşıya iki avtobus yola düşür. Onlardan birinin sürəti 20 m/s-dir. 5 saatdan sonra görüşlərlər də ikinci avtobusun sürətini tapın. Əvvəlcə 20-ni biz kilometr/saata çevirməliyik. Yəni 20-ni 5/18-ə vurmalıyıq. Bu da 72 km/saat eləyir. İndi bu maşınlar 5 saat sonra görüşübsə, 72-ni ikinci maşının sürətini topluyub 5-ə vurub 680-a bərabər eləyəcək. Buradan da 72-dən x bərabərdir 680-i 5-ə böləndə. Deməli bu da <coughs> bizə verir 136 verir. Buradan da x-in qiymətini tapanda 136-dan 72 çıxarıq. Deməli 680-i 5-ə böləndə neçə eləyir? Deməli 1 dəfə düşür, 18-in içində 3 dəfə düşür, 15 136 elə. Aha, 136-dan da 72 çıxanda 64 eləyir. Yəni C variantı. Gəldik 10-cu suala. Deyir, e, 23053 ədədinin üç rəqəmli mərtəbə vahidlərinin zəmini. Sadəcə bu 1 olur. Bax burdakı 3-ün yanında 4 dənə rəqəm olduğu üçün 4 dənə sıfır olur. E, və axırıncı 3-ün yanında 1 dənə sıfır olur üstə 10. Deməli bu da olur 10000, 10 cavabı olacaq. Yəni D variantı. Gəldik 11-ci sual. Uzun netdən 4 ədəd 5 metrlik hissə ayırdılar. Cəmi neçə kəsim oldu? Biz bilirik ki, uzun netdə hissə bən kəsim bərabərdir. Sadəcə burada deməli olacaq 4 cavabı olduğu kimi olacaq, yəni B variant. 12-ci sual pul məsələsidir. Tural 15 qələm alarsa 8 qəpi pul artıq qalır. 16 qəpi yalanda 7 qəpi çatmaz. Qələmin qiymətini neçə qəpi-dir? Deməli qələmin qiymətini biz x götürək. 15 qələm alanda 15x, pul artıq qalanda plus olur. 16 qələm alanda 16x, pul çatmayanda çıxırıq. Burdan x-in qiyməti 15 olur. Bu qələmin qiymətidir. Cavab onda D variantı olacaq. Turalın pulunu soruşsa 15-i 15-ə vurub üzərinə 8 gələrdi. Növbəti k-ter məsələsidir, 13-cü sual. Teploqotun sürəti 35 kilometr saatdır. Çayın sürəti isə deməli Burda 4 km/saatdır. İndi deyir o axın ilə 3 saat, axına qarşı 4 saat, durğun suda 2 saat yol gedib, cəmi nə qədər yol gedib? Biz bilirik ki, axın ilə deyəndə 35 ilə 4'ü toplayacağıq. Vuracağıq 3-ə. Axına qarşı deyəndə çıxacağıq 35 ilə 4'ü. Deməli vuracağıq 4-ə. Və durğun suda deyəndə elə 35-i götürəcək. Çay nəzərə alınmır. 35-i promo 2-yə vuracağıq. Deməli bu da eləyəcək. 39-u 3-ə vuranda 117 31-i 4-ə vuranda 124 və üzərinə 70 gələcək. Deməli bu cavabları da toplayanda e, cavab alınacaq 311 cavabı burada alınacaq. Yəni e, deməli 241, hə 241-in də üzərinə 70 gələndə 311. Növbəti 14-cu sual. Hovuz 240 litr su tutur. Bu boru hovuzu 15 dəqiqə, digər on sadə boşaldır. İkisi bir yerdə işləsə hovuz deməli neçə saatda dolar? Burda sadəcə 1/5-dən 1/15-dən 15 -də 1/1-i toplayacağıq. Bu da eləyəcək 30-da 3. 30-da 3-ü də deməli onda yox bir dəqiqə. Hə, burada 240. Birinci boru deməli nə qədər? 15 saatda doldurursa 240-ı böləcək 15-ə. Deməli bu da eləyir 116 eləyir. İkinci də 240-ı böləcək 10-a. Bu da deməli 10 ton su vurur da 10 ton su vurur. Birinci 16 ton, ikinci 10 ton. Sonra 240-ı böləcək e, 16 20 yox 240-ı 20-yə 16 10-a böləndə 24 olur. Deməli 24 ton. İkinci 24 ton vurur. İkisi bir yerdə 240-ı böləcək 16-dan 24-ün cəmi ilə, yəni 40-a böləcək. Bu da 6 eləyəcək, yəni E variantı. Sonra 7-ci sual 15-ci sual faiz məsələsidir. Şablon 100dür. Zar pulunun əvvəlcə 30%-ni, sonra pulunun 70%-ni xərcləyir, qalan pulunun zarın neçə faiz pulu qalır? 1-ci deməli şablon 100-dən istifadə edirik. 100-dən çıxırıq 30-u. 70%-ni xərcləyir. 2-ci qalan pulu deyirsə, 70-dən çıxırıq 70-in 70%-ni. Yəni 70-in 70% də 70 49 eləyir. 70-dən 49 çıxanda bu da 30, yox, 21% eləyir. Deməli yekunda bunun 21% pulu qalır. Aha. Yer neçə faiz pulu qaldı? Deməli düzgün cavab 21% olacaq. 16-cı sual. Tərlan deyir ki, deməli birinci mərtəbədən 5-ci mərtəbəyə 2 saniyə qalxır, ikinci mərtəbədən bu ağac aralıqlıqdır. 14-cu mərtəbəyə neçə saniyə qalxar? 5-dən 1 çıxırıq, 4 aralıq olur. Sonra 14-dən 2 çıxırıq, 12 aralıq olur. Vətənasib quracağıq. Deməli 4 aralığa 2 saniyə yazacağıq. 12 aralığa x. 12 aralığı x. Burdan da 200-ü vuracağıq 12-yə, böləcəyik 4-ə. Bu da 600 saniyə eləyəcək. Onu da dəqiqəyə çevirəndə 60-a bölərik, 10 dəqiqə eləyər. Yəni A variantı düzgün cavabdır. Növbəti 17-ci sual. Deməli, bir-birindən 50 kilometr məsafədə olan iki şəhərdən eyni zamanda bir-birinə əks istiqamətdə iki maşın yola düşür. Bunlardan biri 50, o biri 60 olarsa, hərəkətə başlayandan 3 saat sonra bu maşınlar arasında məsafə nə qədər olar? Əks istiqamətlə hərəkətdə biz bilirik ki, sürətlər toplanılıb zamana vurulur və ara məsafəsi varsa bu məsafəni də toplamaq lazımdır. Sadəcə burada 50-ni 60-ı toplayacağıq. 110 buradakı 3-ə və bir-birindən uzaqlaşırlar. Üzərinə də 50 gəlməyi unutmuruq aralarındakı məsafəni. Qarşı-qarşı olanda çıxırıq, burada toplayırıq. Deməli, burada cavab 380 kilometr olacaq. Yəni C variantı. Bax, elə bir aralarında bəri başdan 50 kilometr var. İndi bunlar bir-birindən uzaqlaşırlar. Biraz da uzaqlaşırlar. Yəni bu 50-nin üstünə gəlməyi unutmayın. Cavab 380 olacaq. C variantı. 18-ci sual. Deyir hər biri 5 kq olan 180 qutu balın 1/6 hissəsi satıldı. Neçə kq bal qaldı? 180-i sadəcə vururuq 5-ə. Deməli bu 900 kq bizim balımız var. Bunun 1/6-sı satılıbsa 900-ün 1/6-sı 150 eləyir. Deməli nə qədər bal qalıbsa 900-dən çıxırıq 150-ni, cavab 750 eləyəcək. Yəni D variantı. Gəldik 19-cu suala. N gücdə 25 işçi işə başlayır. Hər gün 3 işçi çıxır və 5 gündə işi yerinə yetirlər. Heç bir işçi işdən çıxmasa iş neçə günə qutarırdı? Burdan yazıram həllini. 1-ci gün deməli hamısı işdədir, 25 işçi. 2-ci gün 3 işçi çıxanda 22 işçi qalır. 3-cü gün 3 işçi çıxanda 19, 4-cü gün 3 işçi çıxanda 16 və 5-ci gün 3 işçi çıxanda 13 işçi olur. Deməli bunların da hamısını bir yerdə toplayanda ə, bizə verir 25 22 19 16 və 13-ü toplayanda bizə verir deməli 85 <coughs> cavabını verir. İndi yox 85 yox. Hətta 85 demək 47 66 66 82 95 cavabını verir. 95 verir. Deyil heç bir işçi işi tərk eləməsi idi. Sadəcə 95-i böləcək 25-ə. Bu da tam bölünmür, eybi yoxdur, 3 eləyir. İndi 225-ə böləndə 8 eləyir. 3.8 olur. Yenidirəm, hamısını burada topluyuruq. Bax, birinci gün 25 işçinin 25-də işləyir. İkinci gün 3 işçi çıxanda 22 qalır. Üçüncü gün 3 işçi çıxanda 19 qalır. Dördüncü gün 3 işçi çıxanda 16, beşinci gün 3 işçi çıxanda 13. 25, 22, 19, 16 və 13-ü toplayanda burada 95 iş eləyir. Bu sizin tam işimiz olur. Və deyir heç bir işçi çıxmasa, onda 95-i bölürük 25-ə, işçilərin sayına, cavab 3.8 eləyir. Yəni B variantı. Və nəhayət gəldik axırıncı 20-ci suala. 20-ci sualda 1-dən 154-ə qədər ədədləri bir-birinə vursaq, hasil neçə sıfırla bitər? Biz bilirik ki, belə suallarda 5-ə bölürük sadəcə. Deməli, burada 30 dəfə yerləşir. Sonra 30-u yenə 5-ə bölmək lazımdır. 6 dəfə yerləşir. Sıfırlar beşlərlə nəmlə gəlir. Sonra 6-nı 5-ə bölürük, 1. Deməli, sonra bu ədədləri sadəcə toplayırıq. 36 və 1-i toplamaq lazımdır. Cavab 37 olur, E variantı. İnşallah, müəllimlər, video izləyən köməyi dəyər. Hər birinizə oxular hazırlıqlarım, dərslərimə qoşulmaq istəyən olsa, WhatsApp nömrəmdə 070 367 32 23 nömrəsi ilə əlaqə saxlasın. Martdan inşallah yeni qrup olacaq. Hər birinizə uğurlar, bol şanslar arzularam.